Ministerium für Staatssicherheit, yaxud da qısaca Stasi. Fəaliyyət xarakterinə görə az qala Sovet KGB-sini geridə qoyan Almaniyanın Dövlət Təhlükəsizliyi Nazirliyinin adı belədir. Qurum 1950-ci ildə məhz SSR-i Dövlət Təhlükəsizliyi Nazirliyinin birbaşa xeyir duası ilə yaradılıb. Həmin vaxtdan 90-cı illərin əvvəllərinə qədər isə bu ölkənin hər 4 vətəndaşından biri Stasinin qeyri-rəsmi əməkdaşı hesab olunurdu. Yalnız 1952-ci ildə Stasinin qeyri-rəsmi əməkdaşlarının sayı 30 min idi. Sonralar isə qurumun rəsmi əməkdaşlarının sayı 91 min, qeyri-rəsmi agentlərinin sayı isə 300 minə çatmışdı. Hətta 40 min kilsə xadiminin içərisində də Stasinin 3 min agenti var idi. 1989-cu ildə isə bir Stasiçiyə 27 Alman vətəndaş düşürdü. Müqayisə üçün deyək ki, Sovet İttifaqında bu rəqəm bir DTK əməkdaşı üçün 600 nəfər idi. Stasi sosialist cəmiyyətinin daha xoşbəxt olması konsepsiyasını qəbul etməyən hər kəsi təqib edirdi. Mərkəzin nəzarətində kənarda qalan bütün dərnəklər, təşkilatlar qeyri-qanuni elan olmuşdu. Stasi hər yerdə mövcud idi. Ağlasığmaz yerlərdə, küçədəki dayanacaqlarda, maşınlarda, qastukda, pencəkdə, hətta quş yuvalarında dinləmə cihazları və fotoaparatlar quraşdırılırdı. İnsanların hər bir hərəkəti izlənilirdi. Stasinin agentləri ağlasığmaz yollarla məlumatlar toplayırdı. Almaniyanın birləşməsinin ardınca 1991-ci ildə Stasi sənədlərinin ictimailəşdirilməsi haqqında qanunun qəbulundan sonra insanlar özləri ilə bağlı arxiv dosyalarına çıxış əldə etdilər. Amma qarşılaşdıqları mənzərə dəhşətli idi. Sənədimə illərlə çiyin-çiyinə çalışdıqları dostları, həmkarları, hətta həyat yoldaşları onlardan casusluq edirmiş. Bir çox hallarda hətta məktəblilər də casusluğa cəlb olunurdu. Stasinin əməkdaşlarının topladıqları məlumatlar əsasında tərtib olmuş dosyaların uzunluğu 180 kilometrə çatırdı. Amma arxivlərdə heç də bütün sənədlər saxlanılmayıb. Almaniya Demokratik Respublikasının süqutundan hələ yarım il əvvəl qurumun rəhbəri Erich Milke Stasinin hər yerdə mövcudluğu və qəddar cəza metodlarını əks etdirən sənədləri məhv etmək barədə göstəriş verib. Stasinin qəzəbinə tuş gələnlər ya qurumun təcridxanalarında görünməmiş işgəncələrə məruz qalır, ya da dırnaqarası qəzalara düşərək bir dəfəlik zərərsizləşdirilirdilər. 1960-cı ildən 1989-cu ilə qədər həbs olunmuş siyasi məhbusların sayı 100 mindən çox idi. Buna görə çox vaxt həbs olunanları saxlamağa yer tapılmırdı. Buna görə də təcridxanaların ağzına qədər dolu olması hökuməti məhkəmədən kənar təqiblərə əl atmağa məcbur edirdi. Rejimi tənqidi yanaşanlar zəhərlənir, işdən azad olunur, onlar haqqında iyrənc şayələr yayılır, vətəndaşlıqdan azad olunurdular. Eləcə də şübhə obyekti olanlar haqqında kompromat toplayırdılar. Məsələn, kim kiminlə görüşür, kim əyyaşlıq edir, kim üçün xaricdəki tanışlara Playboy jurnalı gətiriblər və s. Almaniya həm də terrorun mənbələrindən biri hesab olunurdu. Stasi 1986-cı ildə Qərbi Berlində iki terror aktının təşkilatçılarından biri olması haqda da məlumatlar var. Eləcə də 15 ölkədən 2000-ə yaxın insanın məhz Almaniyadakı düşərgələrdə təlimlər keçdiyi bildirilir. Təlimlərdə iştirak edənlərə daha çox partlayış işləri öyrədilib. Stasinin fəaliyyətinə son qoyulsa da, iki Almaniya birləşsə də, 30 ilə yaxın bir müddətdə ayrı qalmış xalq arasında mövcud olan psixoloji bariyer hələ də qalmaqdadır. İnsanlar bir vaxtlar onlardan casusluq edənlərlə yanaşı yaşamalarının ağırlığını hiss edirlər. Amma Stasiçilərində öz fəaliyyətləri ilə bağlı fikirləri bir mənalı deyil. Öz əməllərindən peşmançılıq hissi keçirənlər olsa da, məhz vətənlərinə xidmət etdiklərini düşünənlər də az deyil. Azadə Balayeva, Aynis, Berlin.